Ə e, sual verilir ki, paxıllıq etmək günahdır. Məsələn, falan kəsin evi var, mənim də olsun. E, yəni sual formasında verilir ki, yəni günahdırmı? E, yəni insan nimətin olmasını istəməsi bir problem deyil. Yəni əsas problem olan həsəddir. Yəni başqasında olan malın itməsini istəməkdir. Yəni bu da haramdır. Yəni bu da haramdır. Və ona görə halinlər gətiririk. Əgər insan başkasında bir nemət görərsə, başkasında o nemətin görülməsi duanın qəbul olmasına səbəbdir duanın qəbul olmasına səbəbdir. Necə ki Zəkəriya alayhissalam bu fayda olaraq bunu çıxarddılar. Zəkəriya alayhissalam e, görür ki Məryəm alayhissalemin qarşısında yeməklər var. Niyəmlər var. Hansı ki o qışda elə bir meyvələr olmur. E, və soruşur ki an nalaki hadə bu sənə hardandır və o da deyir ki Allah təala tərəfindəndir. İ hünalikə daa Zəkəriya rəbbə. V həmin anda Zəkəriya aləysseləm Allah'a dua edir. Yəni burdan fayda çıxarılır ki, yəni başqasında hər hansı bir niməti gördüyün zaman, yəni Allah təlalədən insan özü üçün də, yəni xeyir istəməsi, yəni dua etməsi duanın qəbul olmasına səbəbdir. Amma problemli insan isə başqasında nemət gördüyü zaman o nemətin itməsini istəyir. Və bu da sözsüz ki, haram sayılır. Çünki Allah Taala bölür insanların yaşayışını. Allah Taalanın bölğüsüdür. Kimin sağlam, kimin xəstə və kimin varlı, kimin kasıb olması və Əgər həsəd aparırsa bir insan, həsəd aparan insan Allah Taala'nın bölgüsünə qarşı çıxmasıdır. Yəni elə bil ki, həsəd aparan insan eee, yəni deyir ki, Allah'a sən düz bölməmisən. Yəni bu qədər təhlükəlidir. Yəni Allah Taala'nın bölgüsünə etiraz edən insan sayılır həsəd aparan insan. Amma qıbtdə başqadır. Dibdəni o gün götürdük də insanın ə, sadəcə yəni o xeyirli işdə onun kimi olmasını istəməkdir. Amma o nemətin itməsini istəmir. Amma həsəd isə odur ki, onda olan nemətin itməsini istəməkdir.